Nəticə olaraq biz hamının fikrinə hörmətlə yanaşırıq. Burada səhv, pis fikir yoxdur. Kim nə görür? Kim nə görür? Yəni, kimsə pəncərədən görür, deyir, bu nədir, yağmur yağır, kimsə deyir, nə yaxşı Allahın ruhudur, nurudur, tökülür başımıza. Yəni, münasibətlər şərtlidir və bu normaldır. Orada bir fikir var, bir momentdan səsmədir. O dairəyə. Qapalı olsun. Bəli, İnkişaf və İnnovasiyalar üzrə qrant müsabiqəsinin qalibi olan layihə Sağlamlıq İmkanları Məhdud Uşaqların birinci forumunda sizi görməyimizdə böyük məmnunluq duyuruq. Hər kəsi salamlayırıq. Əsas mahiyyəti bu idi ki, sağlamlıq imkanları və yaxud əlil olan şəxs o yataqda yatmalıdır, cəmiyyətə çıxa bilməz. Yəni, bu kimi məhdudiyyətlər var idi. Amma bugünkü tədbir və xüsusilə ölkəmizin dövlət başçısının son vaxtlar həyata keçirdiyi siyasət məhz əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası istiqamətində mühüm addımlardandır. Çor deyirik, belə deyək, eşitmək qabiliyyəti zəif olanlara biz necə deyirik? Kar deyirik, yəni düzgün deyil. Sonra, gəkinlik problemi olan, tanışır bilənlərə biz necə deyirik? Lan deyirik. Və xüsusilə ilk növbədə biz özümüzdən deyək ki, mütəxəssis deyilik, bir şəxs olaraq, bir vətəndaş olaraq onlara müraciətimizdən başlamalıyıq. Yəni, biz onlara gülüş obyektinə çevirməli deyilik, əksinə ona diqqət göstərməliyik və ona diqqət göstərəndə, qayğı göstərəndə məhz həmin uşaqlar da cəmiyyətdə daha tez açılır, onların fitri istedadı daha çox özünü biruzə verir və, belə deyək, 5 ilə gedilən yol bir neçə ay ərzində bu gedilə bilər. Mən deyərdim ki, bugün cəbhə bölgəsində çox əlamətdar bir hadisə baş verib. Bu hadisə sağlamlıq imkanları məhdud olan uşaqların birinci forumudur. Bu forumda demək olar ki, üç rayonun uşaqları, deməli, regionun 3 rayonundan sağlamlıq imkanları məhdud olan uşaqlar cəlb edilmişdi, iştirak edirdi bu forumda. Onların valideynləri, Bakı şəhərindən mütəxəssislər gəlmişdi, yerli mütəxəssislər də iştirak edirdi. Möhtəşəm bir tədbir oldu və təbii ki, bu uşaqların burada öz problemlərini özləri deməyi, özlərini təsdiq etməyi, onların çıxışları, əsərlərinin, rəsm əsərlərinin sərgisi və musiqi səsləndirmələri doğrudan da çox möhtəşəm idi və əgər bir uşaq sevinirsə, deməli dünya sevinir, siz təsəvvür edin ki, bu tədbirdə 100-dən artıq uşaq var idi və hamısının da üzvü olurdu, sevinirdi.